İman olmasa insan ucalabilmez. İman insanı ucaldır. İnsanı ucaldan şey pul, dünya, məqam bu şeyler değil. İnsanı həqiqətdə yalnız ve yalnız iman ucaldır. İman yüksəldə bilir. Yaşayışımızda gerek bu imanın təsiri görsənsin. Təbiyyət hissəmizi öldürməsə, ruh hissəmizi dirildə bilməyəcək. İçimizdəki dünya ölməyənə qədər, mənəviyyat aləmi dirilmir. Bu ziyandan insan nə çıxardır? Burur, innəlləzinə amənu və əmilus salihat. Onlar ki, iman gətiriblər və salih əməlinirlər. İmanın da içərisində elm yatıb. Yəni insanın mərifəti nə qədər yüksək oldu, tanışdığı nə qədər yüksək oldu, iman dərəcəsi də bir o qədər yuxarı qalxır əslində. Ruhun paçlanmaqla özvü tapa bilərsən bu aləmdə. Ruh nə qədər təmizdənsə, o həddə özvü tapırsan, yoxsa özvü itirmisən. Tapa bilməyəcəksən özvü bu aləmdə. Bu dünya əməl eləmək üçün bir dənə meydandır. Bizi qoyublar meydana, deyiblər, ya Allah, görüm sizi. İnsanın qiyməti nə ilə bəlli olur? Əməllə bəlli olur. Danışmaqla olmur. Bu din danışmaq dinidir. Din əməl dinidir. Mən səni çox istəyirəm, sənə hörmətim böyüdür, sən başımın tacısan deməklə deyir ki, adam görür ki, sən mənə hörmət qoymursan, harada əməldə. Yox, sən o sözləri də istəmirəm. Neyinirəm boş quru sözləri? Əməldə hörmət eləmirsən. Allah da elə bu cür danışır bizdən. Allah deyir, boş quru ki, deyəcəksən, Allah sənə qurban olum. Allahımsan. Deyir, bunların lazım deyir. Mənə əməldə göstər, o günah qabağıma çıxanda, əməl eləmək lazım olanda göstər orada mənə. İmam Hüseyn ağa Aşura gecəsindəki səhabələrə deyirdilər, deyirdi, gedin. Onlar ağlayırlar, deyirlər, get nədir, biz buna ağlayırıq ki, heyf bir canımız var, bir dəfə sənin yolunda verəcək. Kaş bizim min canımız olaydı, min dəfə sənin yolunda öləydik, diriləydik, yenə öləydik. İmam gördü ki, bunların da getmək niyyətləri yoxdur. Bunlar canlarını verənə qədər Hüseynin yolunda qalacaqlar. Bunlar dünyanı veriblər, Hüseyni alıblar. İmam neynədi? Gözlərindən pərdələri çəkdi. Burada hazihil cənnət, bu da sizin gedəcəyiniz behişt, cənnət olsun. Hamısı deyirdilər ki, gün nə vaxt çıxacaqsan, gecəydi də. Hamısı deyirdi, hava nə vaxt işıqlaşacaq ki, biz gedək canımızı verək Hüseynin yolunda, gedək o behişt ki, Hüseyn bizə vəd verib. Əməl eləsən, şirinliyini dadarsan. Ona görə İmam Səccad ağa buyurur, ilahi və bəllənir. Ve imanı əkmələl iman. İlahi, imanımı kamil həddə çatdır. Kamil imanlardan qərar verir. Allah bizi imanımızı kamil iman sahiblərindən qərar versin inşallah.